Həcc ziyarəti zamanı istidən ölənlərin sayı 922 nəfərə çatıb. Ölənlər arasında 600-ə yaxın şəxs misilli zəvvarlardır. Ümumilikdə ölən zəvvarlar Yordaniya, İndoneziya, İran, Senegal və Tunis vətəndaşlarıdır. Dünyasını dəyişənlər arasında azərbaycanlılar yoxdur. Bunu Qafqaz Müsəlmanlar İdarəsinin Xarici Əlaqələr Şöbəsinin müdürü Vüsal Cahangirli deyib. Qeyd edək ki, Səudiyyə Ərəbistanın Milli Meteorologiya Mərkəzi bazar ertəsi Məkkədə havanın 51 dərəcəyə çatdığını elan edib.